Hər kəsə salamlar. Mənim adım Samirdir. Mən Toronto-da yaşayıram, Kanada'nın ən böyük şəhərində. Və mən burada ə, daşınmaz əmlakın satışı ilə bağlı məşğul olaram. Və bununla bağlı sizə məlumat vermək istəyirəm. Ə, əsasən də ki, Azərbaycandan yaşayıb ə, necə Kanada'ya investisiya, necə yatırım edə bilərsiniz daşınmaz əmlakə və daşınmaz əmlakın növləri də var. Mən əsasən preconstruction evlərlə məşğulam. E, preconstruction nədir? Yəni constructiondan öncə, yəni Azərbaycan da məsələn katlavan e, deyirlər. E, katlavandan evlərin satışı ilə bağlı. Amma burada katlavandan öncəki e, stadiyadan söhbət gedir. Məsələn, hal-hazırda e, başqa bir bina yerləşir orada və məsələn restoran var amma ki 2 il sonra orisdardan söküləcək və 4 il sonra orada bina tikiləcək. Məsələn bu stadiyada hər də ki bu artıq plan şəhər tərəfindən qəbul olunub və bunun tikintisi razılaşdırılıb. Sənədlərinin bir hissəsi alınub. Bu stadiyada evlərin satışı satışı baş verir və bunun üstünlükləri var. Mən bununla bağlı sizə məlumat verəcəm ətraflı. İlk öncə özümlə bağlı ə, məlumat verim çünki ə, yəni ki məni tanımırsınız. <laughs> Mənim demək Kanadaya dərsə 4 il əvvəl gəlmişəm. Ondan qabaq mən Rusiyada və Azərbaycanla çalışmışam. Böyük consulting şirkətlərində, KPMG və PwC şirkətlərində, məsəl Azərbaycanda auditdə işləmişəm. Ə, çoxlu şirkətlərin, çoxlu bankların auditini keçirmişəm və onlar necə işlədiyinə bağlı ə, tam məlumat əldə etmişəm. Sonra ə, Rusiyada mən biznesin dəyərləndirilməsi ilə bağlı ə, Rosneftin və başqa böyük şirkətlərin investisiyalarının dəyərləndirilməsi, biznesin qiymətləndirilməsi, finans modelləşdirilmə ilə bağlı iş çalışmışam. Və sonra qəlb köçmüşüy buraya. Burda Kanada mən daşınmaz əmlak investisiyaları ilə bağlı satışla məşğulam. Və demək sizə bununla bağlı məlumat vermək istədim. İlk öncə burda bu ə, bazar ə, dövlət tərəfindən tənzimlənir. Məsələn, Azərbaycanda ə, realtor sözü məncə yoxdur. Orda makler sözü sizdə var, amma ki makler ə, fərqli bir şeydir. Çünki bu bunun heç bir üzərinə heç bir adam risk götürmür Azərbaycanda. Burada isə e, realtorlar e, mali baxımından cavabdeh e, olurlar klientlərin qarşısında və ona görə yəni üzərinə öhdəlik götürürük və bizim 1 milyon dollara kimi e, sığortamız olur. Ardakı məsələn biz əgər nə isə e, səhv eləsək, bizim sığortamız alıcıya bu e, riski qarşılayır. Və burda hər adam özü məsələn realter ağlandıra bilməz. Bunun üçün imtahanlar var, ə, kurslar var. Yəni e, hal-hazırda kollec bitirmək lazımdır. Arısı 2 ilə yaxın təhsil almalı lazımdır. Daha tez də eləm olar. Ə, amma ki hər kitab orada 6, arısı 500-600 səhifəlik kitablardır. 6 dənə imtahanımdır. Orada biznesin qiymətləndirilməsi, evlər necə tikilir, hansı qanunlar var, sözləşmələrin növləri, xarici alıcılar, yerli alıcılar, qan vericilik, çoxlu belə məqamlar var hansı ki, bu imtahanlardan test olunur və tam birliklər əldə eləyəndən sonra siz bu işə başlaya bilərsiz belədir. Mən artıq bu işlə 3 ilə yaxın məşqə görürəm burada. Burada çoxlu müştərilərim var, hansı ki, birisi hətta azərbaycanlıdır. Belə, həmişə məni başqa adamlar da məsləhət görürlər, tövsiyə edirlər. Çünki özləri də, yəni görürlər ki, yəni bu işdən, yəni o sərf edirməklə işləməyə, çünki məsələn, hətta bu il, bu il məsələn məndən ev alan adamlar ən azı 50 min, bəziləri 200 minə yaxın, yəni dəyər əldə ediliblər. Evlərin dəyəri o qədər artıb. Gəlin də əvvəl başlayaq nədən. Mən sizə deyim niyə görə məs e, Torontoya siz yatırım etməlisiniz və sonra başa salaram niyə görə məs preconstructiona -ya yatırım etməlisiniz. Demək ki, Toronto e, Kanada e, Kanada ən böyük şəhəridir və Amerikanın e, ən böyük şəhərlərindən biridir. Yəni Amerika qitəsinin e, və burada ən çox tikinti olan şəhərlərdən biridir. Hal-hazırda Toronto dünyada, ə, demək, ə, artificial intelligence, süni intellektin mərkəz yerlərindən sayılır. Dövlətin burada çoxlu köməyi olur yeni startaplara və çoxlu proqramlar var, hansılar ki, bunları dəstəkləyir. Başqa səbəb odur ki, yəni Toronto-da dünyanın ən tanınmış universitetləri yerləşir. Məsələn, University of Toronto Ryerson University, York University. Bunlar hamısı çox yaxın da yerləşir və ona görə burda çoxlu tələbə axını olur. Yəni bütün dünyadan bura tələbələri gəlir, çünki top universitetlər sayılır. Yəni burda məsələn hər universitetdə 50-60 min tələbə olur və adətən bu universitetlərin özlərində qalma yerləri çox az olur. Məsələn bəzi kampuslarda 700-600 nəfər yer olur, amma 30 min tələbə və onu yerləşdirmək imkansızdır. Hətta universitetlər müəllimləri belə yerləşdirə bilərlər. Yəni yer tapa bilirlər müəllimlər sözlə ərəndə götürməyə. Əgər başqa bir uzaqdan bir yerdən gəlsinlər, yəni yaşama yaşamaqdansa biraz aralıqda yaşayırlar. Başqa səbəb, yəni Kanada'nın imigrasiya qanunlarıdır. Bildiyiniz kimi, yəni Kanada ən asan imigrasiya ölkələrindən biri sayılır. Yəni bura gəlmək çox rahatdır. Bura onlayn application, IELTS ə, və başqa bir neçə nə sənədi yığıb, yəni ə, bal əsasında, yəni bura gələ bilərsiniz. Və ona görə ə, əsasən burada məsələn gələnlə planlaşdırır, məsələn 400 min əhalinin artımı hansı ki, miqrasiyadan gələcək. Və bu il 400 min adamın 70 faizi ardəsa gəlir bu Toronto və ətraf ərazilərə. Ümiyyətlə gəlir bu böyük şəhərlərə, məsələn, Vancouverdur, Montrealdur, Calgarydir və Toronto. Toronto bunların arasında ən böyükdür. Montreal ancaq fransız dilində danışırlar orda. Ən yəni, çox adam ona gəlir. Məsələn, Vancouverdə çoxlu çinlilər olur və orada kino sənayeyində belə sahələr daha çox inkişaf elinib, amma Toronto ə Calgary məsələn neft sahəsi inkişaf edib, amma Toronto da beynəlxalq bir yerdir. Məsələn, biznesin burada çoxlu bizneslər var. Hansı məsələn ki, çoxlu amerikan şirkətləri burada ofisləri var onların. Məsələn, Google-ın, Amazon-un, Microsoft-un, ondan sonra bizim öz şirkətlərimiz var. Kanada al məsələn Shopify şirkəti dünya üzrə mən də bilməsən onlayn mağazın saytıdır hansı ki siz orada mağaza aça bilərsiz onlayn cəmi 3-4 dəqiqə. Yəni bu bunlar hamısı mərkəz yəni buradır və məsələn burada Netflix-in böyük ofisi var, Uber-in ofisi var. Yəni bunlar hamısı burada məsələn Netflixdə çoxlu kinolar hansı ki amerikan kinolarıdır, burada çəkilir. Ə, mən təzə gələndə Amerika, Kanada, hətta o daxil ölkələrdə bəzilərinə çəkilmişdim ə, background-da da yəni ki. Ə, belə, yəni bu Toronto da çoxlu inkişaf var. Ə, bütün ə, dünyadan bura ə, gəlir adamlar. Yəni hər bir rayon var. Məsələn, bizdə Koreya Town var, məsələn, var. Ə, Greek Town, ondan sonra Chinatown hər yerdə olduğu kimi. Ə ondan sonra rus məhəllələri var. Yəni raznı belə yerlərdən, Polşadan, Ukraynadan hər bir ə, ə, millətin burada belə deyək, öz bir ə, ə, ərazisi var. Şəhər multikultural yəni bir şəhərdir. Və ona görə çoxlu millətlər bir yerdə yaşayırlar burada və bu çox yaxşıdır biznes üçün. Yəni inkişaf çox daha tez gedir. A, belə, yəni Amblo adamsı e, nə göstərir ki, yəni siz e, Toronto-ya yatırım etsəniz e, çox sərfərlidir. Çünki bura e, axının həmişə artır. Və bu dövlətin strategiyasıdır. Çünki yeni gələn imiqrantlar çox yüksək səviyyəli təhsilə təhsilli olurlar. Çünki bu imtahanları vermək asan deyil. Məsələn, IELTS imtahanları, bakalavr ən azı lazımdır sizə. Bəzi adamlar magistr dərəcəsi ilə gəlirlər. İş təcrübəsi lazımdır və özləri ilə pul gətirirlər. Yəni bu, yəni çox sərfəli, çünki bu artıq qocalmış əhali, onlar pensiyalarını dövlət necə təmin etsin belə yolla, yəni yeni gələnlər çıxışırlar, vergi ödəyirlər və bu vergilər daha gənc adamların pensiyalarını qarşılayır. Belə. Yəni burada sistem belə qurulub. Və Kanada dünyanın belə deyək ən böyük ölkələrindən biridir, amma ki, əhalisi çox aşağıdır. Yəni cəmi 30 milyon əhali var. Ona görə e, bura, yəni potensial həddini artıq yüksəkdir buranın e, əhalinin artmasına. Və ona görə siz indi hal-hazırda bura yatırım edəndə dünyanın başqa şəhərlərinə müqayisə etsəniz, qiymət, məsələn, square fit-də olan qiymət burada metrə yox, fitə e, square fit-ə olan qiymət e, hesablanır. Qiymətlər oyanla bağlı olurlar adətən. Çox aşağıdır, məsələn, başqa yerlərdən, Qonkonqla məsəl müqayisə eləsə, eləcə, Londonla müqayisə eləsə, Nyu Yorkla müqayisə eləsə, biz burada daha ucuzdur. Və başqa səbəb də ki, biz e, yəni Amerika çox yaxınıq. Burdan e, Niagara şelaləsinə 1 saat yarımlıq yoldur. Şelalənin o bir tərəfi də Amerikadır. Oradan da Nyu Yorka desən 5-6 saatlıq yoldur maşınla getsəsən. Yəni bunlar hamısı nə göstərir? O, göstərir ki, bura maraq çox yüksəkdir. Böyük brendlərin, hansı ki, beynahaq brendlərdir, onların dünya üzrə e, belə flagship mağaz인ləri olur adətən. Və onlar bəzi şəhərlərdə olur və onların aralarında Toronto-da ən böyük mağaz인lər var. Niyə görə? Çünki burada qiymət daha aşağıdır. Onlara sərf eləyir burada böyük mağazın açmağa. Məsələn, bizdə var küçə, ansəki Yorkville-də. Orda çoxlu belə mağaz인lər var. Iı, hansı ki, Benhag brendlərinin mağaz인ləridir və onlar hər il yeni böyük brendlər ora çalışır, mağazins yerini artırsın məsələn. Razmer böyük, daha böyük olsun. Yəni Beynəlxalq shopping üzrə də bura mərkəzdir və çoxlu məsələn Hollywoodda yaşayan aktyorların burada evləri var. Daha şimalda məsələn kotecləri var və yəni burada təbiət həddindən artıq gözəldir. Qanunlar çox yaxşı işləyir və pulsuz Demək, e, sığorta var hər kəsə, hansı ki, burada yaşayır. Yəni e, məsələ xəstəlik nəsə olanda dövlət sizə bütün xərclərinizi qarşılayır. Amma Amerikada məsələn bu yoxdur. Amerikada mən bilirəm ki, orada e, hər kəs bunu öz cibindən ödəyir. Ona görə çox bahalıdır orada sığortalar. Burada isə sığorta hər kəsə pulsuz verilir. E, belə bu sütunların hamısını nəzərə alaraq e, məsniyyə Torontoa investisiya atmalısınız buna görə. İkincisi də ki, mən danışacağam demək preconstructionla bağlı. Niyə məs preconstructiona yatırım etməlisiz? Preconstruction bu birincisi binalar, belə deyək, burada hər şeyin nəzarəti var, tikintinin də nəzarəti var əlbəttə ki. Və yeni bina İstismara veriləndə ona 7 ilə qədər garantiya verilir və onun hansısa bir problemi olsa, binanın o garantiyasını ödəyir, yəni ki. Və sizin aylıq belə deyək, maintenance xərcləriniz var. Bir fond yaradılır və binanın sakinləri o fonda hər ay pul köçürməlidirlər və köçür məsələlər fond bu ev, adamın evinə cərimə yaza bilər. Ta ona çata bilər ki, o evi satdırsın və o cəriməni ödətdirsin adamə. Ona görə də, yəni o fond mütləqdir. Yəni kimsə orada deyə bilməz ki, mən ödəmirəm, Sabrajandə olur ki, məsələn kimsə işıq pulu da, da ödəmir, amma burada yoxdur. O fond var və o fond çalışır, yəni. O fonda başqa yəni nə daxil olur? Adətən bu kondo binalar böyük məsələn binalar olur. Məsələn 30 mərtəbə, 40 mərtəbə, 20 mərtəbə də olur. 10 mərtəbə də lux məsələn butik binələr. Və o binalarda adətən hər şey içəridə olur. Məsələn bütün xidmətlər sizi konsyerj qarşılayır. Yer altı parkovkanız olur ə ondan sonra siz də orada demə istirahət otaqları var, barbekü yerləri var. Məsələn, yuxarıda siz orada sol mərtəbədə çıxıb barbekü edə bilərsiniz, dostlarınızı dəvət edə bilərsiniz. Məsələn, biliard otağı məsələn olur. İtləri məsələn və həd məsələn ev heyvanlarının yumağa bir yer, məsələn, gəzdirdiyiniz itlə Evə qalxmaqdan öncə birinci mərtəbədə girişdə iti məsələn yuyub sonra qaldıra bilərsiz. Liftlər, axranı hər yerdə kameralar olur, təmizlik, yəni bütün mərtəbələri təmizləyirlər. Və sizin bu aylıq, yəni demək istədiyim odur ki, bu aylıq ödədiyiniz ə, xidmət haqqı Bu bütün bu ə, servisləri qarşılayır. Əlavə olaraq da o fonda pul ayrılır ki, gələcəkdə bu evə bir ə, lazımlı remont lazım olsa, məsələn, evdə nəsə xarab olsa, hardasa şüşə qırılsa, məsələn, və ya kırışa da olsa, məsələn, və ya nə olursa, bu fond o puldan istifadə edəcək. Ona əlavə sığorta olur, binanın sığortası. Məsələn, əgər nəsə bir-bir hadisə baş versə, məsələn, onda sığorta deyəcəyik. Artıq amma sığortanın pulu fondan ödənilir. A, belə, yəni bunların hamısı bu aylıq ödənişlərdən gedir söhbət və adətən indi birdə Toronto da bizdə 1 square fitə, square fitə ödəniş də olur 60-70 sent. Yəni sizdə 1000 square fitdirsə, 1000 square fit, yəni arasa 180 kvadrat deyil ki, metr buna rəssailəyir 600 dollar aylıq siz pul ödəyirsiniz, bütün bu xidmətləri əldə edirsiniz. Məsələn, bəzi binada hətta kino teatr olur bəzilərində, sport salı, sport salı demək hər yerdə var, məşq zalı, yoqa zalı, ondan sonra basen olur bəzi yerlərdə, bəzi yerdə basen olmur. Basenin olmaması da yəni bu artıq bu aylıq xidmət haqqına da təsir göstərir əlbəttə ki, nə qədər çox sizdə ə yer var ki, xarab ola bilər. Onda xərcin kim ödəyir? Yəni evdə yaşayanlar adamlar. Belə, yəni bu binalardır, tam gözəl, təzə tikilmiş və bütün servisləri təklif edən bir binalardır. Bunları siz аренда verə bilərsiniz uzunmüddətli və özünüz yaşaya bilərsiniz o evlərdə. Deməli, аренда ilə də bağlı burda qiymətlər artır hər ildən ilə. Son COVID ilə bir az düşmüşdü qiymətlər, amma indi təzədən qayıdıb COVID-dən qabaxtan əvvəlki dövrə, ondan da bahalaşıb qiymətlər. Bizə indi məsələn bir otağlı evlər arasında 2100, 2200 dollardır mərkəzdə. 2 otağlılar isə 2600, 3000 arası, ondan sonra qalxır. Yəni mən ortalama qiymətlər deyirəm, əlbəttə ki, bundan biraz aşağı da var, biraz yuxarı da var. Ona görə ortalama bu qiymətdir. Və siz bunun uzunmüddətli ayrenda verirsiniz, yəni ipoteka götürürsüz üzərinizə və onu sizin irendada qalan adam ipotekanızı ödəyir və sizin evin dəyəri ondan əlavə olaraq da artır. Hər ildən ilə, məsəl keçən ildə bazarlar 30% artmışdı 1 ildə. Yəni 1 milyon dollarlıq ev alsaydınız 300 min dollar dəyəri artacaq idi 1 ildə. Belədir. Yəni Əgər siz so 1 milyon dollar ev almaq üçün məsələn 20 faiz ilkin ödənişləsəydiniz, 200 min dollar, 200 min dollar ödəyib 300 min dollar qazana bilərsiniz. Yəni belə bir qazanc heç bir yerdə yoxdur, belə deyək. Məsələn banka aparıb qoysanız 1-2 faiz qazanacaqsınız o puldan amma belə siz 100%-nı artıq bu qazana bilirsiniz. Yəni hər ildə olmur əlbəttə ki, o 30% artım. Amma ortalama 8% yəni artır bizdə. Son məsələn 20-30 illik götürsəniz, görəcəksiniz ki, yəni, nə qədər artıb bizdə qiymətlər. Ona görə bu sərfəldir. Demək, preconstruction alanda başqa bir xüsusiyyət odur ki, siz bütün bu ödənişi, ilkin ödənişi həmen ödəmirsiz. Sizə vaxt verir ki, bu ödənişi eləyəsiniz. Demək, xarici investorlara adətən daha çox faiz istənilir, ödənişlərsinlər. Məsələn, yerli investorlara 20% ödəniş tələb olunur. Xarici investorlara adətən 35% tələb olunur ödənmə. E, və bu bölünür, demək, 2 ilə 3 ilə, məsələn, F tikilənə kimi bu 20-30% ödəyirsiz. Yəni ilk aldığınızda məsələn 5% ödəyirsiniz, məsələn 30 gün sonra ıı, o 5% ödəyirsiniz. Sonra məsələn 3-4 ay, məsələn 6 ay sonra yenə 5%, elə elə yavaş-yavaş məsələn ödəyirsiniz və heç bir ipoteka götürmürsünüz. Bu, yəni sadəcə evin dəyərinin ödəmesidir. Yəni siz ipoteka götürəcəksiniz ancaq ən sonunda, ev artıq hazır olanda, sizə açarı verəndə O zaman siz gedi bir ipoteka götürürsüz. Qeri qalan 80%a və ya məsələn 65%a ipoteka götürürsüz. Və ya nə edə bilərsiz? Bu evi sata bilərsiniz tikilməmişdən öncə. Məsələn mən indi alıram evi, yəni sənədin alıram. Hansı ki ev tikiləcək məsələn 5 il sonra. Və 3 il sonra deyirəm ki, bunun dəyəri artıq məsələn 30% artıb. Mən bunu satmaq istəyirəm. Mən iş gözləməyəcəm bunu, yəni açarı götürmə. İpoteka istəmirəm götürmə. Ümidləm. Mən bu evi satıram biz onu sata bilərik belə. Assignment adlanır o. Çox adam elə satır. Yəni burada e, neqativ tərəfi nədir onun sizdə satanda? Bu sizin m, gəliriniz vergiyə cəlb olunur. Yəni ki siz artıq bu e, gəliri həmin o ildə vergi olaraq ödəyicisiniz olaraq bunu göstərməyirsiz ki, bu qədər əldə gəlir əldə etmişsiz və bu gəlirin artıq vergisini ödəməyirsiniz. Amma siz evi alsanız ipotekan götürsəniz, аренда versəniz, 2 il o sizdə арендаda qalsa, sonra siz o evi satsanız, siz heç nə vergi ödəmirsiz əldə etdiyiniz gəlirdən. Və onsuz siz çoxlu pul qənaət etmiş olursunuz. Mən həmişə məsləhət görürəm klientlərimə ki, yəni ən azı 4-5 il evi saxlasınlar, çünki qarantiya 7 ildir. 4-5 ildə maksimum evin dəyəri artır yəni ev tikiləndən sonra 4-5 il məndən nəzər tuturam. Plus 5 ildə sizin e, kirada qalan adamlar bu kiralanızı, e, yəni ipotekağınızın deyək, bir hissəsini ödəmiş olurlar. Ondan əlavə də evin dəyəri də o qədər artır. Və siz ən maksimum, yəni pul əldə edə bilərsiniz belə. Ondan əlavə məsələn siz məndən e, bu evləri alsanız ə başqa mən nə ilə məşğulam? Yəni sizin bu ipoteka ilə bağlı sənədlər, məndə ipoteka ipoteka ilə bağlı məşğul oluram. Sizin gələcəkdə bu ipoteka almanız bu ilə sizə yardım edə bilərəmsə və evi 2 il аренда verilməsi və siz Azərbaycanda olsanız onun məsələn burdan artıq nəzarət etmə ona kirana, kirayə hakimə verildi və s. bunlar hamısının nəzarəti mən hamısının yəni ki, təşkil edirəm özüm. Yəni siz heç bir şey haqqında fikirləşmək lazım deyil. Yəni bunu nəzarətin mən özüm hə ə, əldə ə, eləyə bilərəm. Əlbəttə siz özünüz gəlib orada qalıb qalsanız və ya istəsəniz özünüz eləyəsiz, əlbəttə ki, eləyin. Yəni bu sadəcə olaraq ə, yəni əlavə bir təklifdir ki, bu baxın məndən alanda mən bunları təklif edirəm əlavə olaraq. Yəni siz bunu pul ödəməyəcəksiz məndən əşyana evi ərəndə verilməsinə. Amma ərəndə əlbəttə ki, istəsəniz ki, mən nəzarət edim ona da hər ay məsələn, sizə yəni, necə ayda bir gedim baxımdur. Bunlar artıq ekstradır, amma ki arenda vermək pulsuz. Yəni mən bunun hamısını sizə təşkil eləyəcəm. Baxacam, yoxlayacam kim arendaya götürür, harda işləyirlər, kredit skorları nədir, maaşları nə qədərdir, sənədləri doğrudurmu, yəni başqa harda arendaya götürüblər. Mən onlara zəng edəcəm, soruşacağam, yəni necə işləyiblər və s. yəni yaxşı bir kirə ki rəao deyə biləcəy adamı, yəni tapa, tapacağam sizə. Yəni bu pulsuz olacaq sizin üçün. Yəni buna heç pul ödəməyəcəksiniz. Başqa səbəb nədir? Siz bura Toronto, yəni yəni ümumiyyətlə xarici investisiya qoyanda siz valyuta riskinizi yəni, azaldır, azaldırsınız. Çünki bizim məsələn Toronto dolları, Kanada dolları Amerikan dollarına bağlıdır. Yəni və Amerikan dolları dəyişəndə bizim Kanada dollarımız da dəyişir. Amma məsələn Azərbaycanda devalvasiya olmuşdu. Yəni çox adam pulunu itirir, amma dollarda saxlasaydı pulu itirməzdi. Ona görə, yəni pulun bir hissəsini xariciyə yatırım etmək, yəni məqsədə uyğundur. Çünki siz valyuta riskinizi də azaltmış olursunuz. Və çoxlu, yəni artım əldə edirsiniz. Yəni ki, 8% xarici valyutada artım, 20% qoyub ə 100% dəyəri olan aktivi nəzarət edirsiniz. Məsələn, siz 200 min qoyub 1 milyon dollarlıq aktivə nəzarət edirsiniz. Və 1 milyon dollar 10% artanda, yəni bu artıq müqayisəleyin 200 minin 200 minindən 100 min qazanmaq deməkdir. 50% artım, yəni deməkdir sizə yəni ə, qazandığınız gəlir. Yəni siz ee 200 min qoyub 1 milyon dollarlıq ev aldınız. 1 milyon dollarlıq 10% artanda, yəni 200 min 10% artmır. 1 milyon dollarlıq ev 10% artır. Bu artıq 100 min dollar deməkdir. 100 min dollar siz əldə elədiniz nədən? Cəmi 200 min dollardan. Yəni 50% gəlir əldə elədiniz birinci ildə. Yəni bu qədər siz pul qazana bilərsiniz burada. Ona görə Kanadada, yəni varlanmaq üçün ən stabil yolu bunun daşınmaz əmlakdır və bura pul yatırmaqdır. Belə, ə, mən harda çalışıram? Bizim demək ə, şirkət Royal Page şirkətidir. Kanada'nın ən böyük, yəni daşınmaz əmlak satışı ilə bağlı məşğul olan şirkətdir və bizim ofisimiz Kanada'nın 35% bütün daşınmaz əmlak eee tranzaksiyalarını, yəni cavab deydi. Yəni 1.5% toplan tranzaksiya eləmişik ə, bu ildə. Ə, belə, yəni ə, mən sizə məlumat verdim, ə, niyə məsk Kanada-ya siz yatırım etməlisiniz, niyə preconstruction-a yatırım etməlisiniz və özüm artda da bir az bilgiler verdim ki, niyə məs məndən məsələn bunları ə, əldə etməlisiniz belə yani əgər ətraflı ə, danışmaq istəsəniz, əlbəttə ki mənə yazın ə, və yaxud məsələn zoom-la görüşə bilərik sizlə telefon üzərindən, whatsapp-nı vəsəs Kanada şürsəsa əlbəttə ki üz-üzə gərək görüşəyək, məsələn söhbət edək. Əgər biz ofisə gələ bilərsiniz və ya mən gələ bilərəm sizə, rəhsə rahatdır. Ə, belə yani Əgər sizə də maraqlı ə, maraqlıdırsa, siz dostlarınıza deyin. Ə, dostlarınız bəlkə maraqlı ola bilər. Bəlkə siz dostlarınızla bir yerdə, məsələn, 2-3 nəfər dərsükən məsələn bir nəfər biz bunu ala bilmirik, amma siz 3-4 nəfər yığıb ala bilərik. A okey, problem deyil. Məsələn, siz 3-4 nəfər adamı götürün. Onlarla bölün, ə, nə qədər pul qoya bilər hərəsi. Evi birlikdə alın. Də gəlirəcəkdə də satarsınız və ərəndə verərsiz. Gəlir də bölərsarancdır. Yəni bu problem deyil, bunu elə bilərsiz. Şirkət tərəfindən almaq olar evi, məsələn, şirkətin adına ala bilərsiz. Yəni, bütün bu nüanslar əgər sizə maraqlıdırsa, yəni əlaqə saxlayın mənimlə və mən sizə bulayı ətraflı danışım. Mən məsələn yaza bilərsiniz telefondan, məsələn, WhatsApp-dan mənim nömrəm deməli plus mən burada yazacağam, qeyd edəcəm. Yəni siz bu nömrəyə yazın. Aşağıda mən videonun altında yazaram nömrəmi siz ora yazan məna mən sizə cavab verim yəni bütün suallarla bağlı belə çox sağ olun <laughs> vaxtınızı aldım belə yəni glasss e, samsnə e, təşəkkür edirəm sizə videoya like qoyun və kanala abunə olun və əgər başqa maraqlandırınız maraqlı nəsə maraqlısısa sizə məsələn daşıma əzəm ilə bağlı Kanada da ə mə yazın burada məsələn oyunla da bağlı bir video çəkə bilərəm sağ olun bir də təşəkkür edirəm